Birinci məsələ təmsil olunduğum Zaqatalanın hava limanı haqqındadır. Nəzərinizə çatdırım ki, bu liman uzun müddət bundan öncə qurulub, tikilib, ən yüksək səviyyədə infrastrukturu var, müdiriyyəti var, işçiləri var, əməkdaşları var, hətta bağbanı var, gözətçisi var, bir tək təyyarəsi yox. Bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Elşən Musayev deyib. Millət vəkili digər bir məsələyə də toxunaraq bildirib ki, insanları təyyarə üzünə həsrət qoymaq olmaz. Azalın qiymətləri azaltmalı olduğunu deyən Elşən Musayev bunun biletlərlə insanın cibinə girmək olduğunu deyib. İkinci toxunmaq istədiyim məsələ isə azal hava reyslərinin qiymətləri ilə bağlı. Keçən dəfə burada hörmətli həmkarım Qənirə Paşayeva da bu məsələ haqqında danışdı. Dəstəkləyirəm, həqiqətən 800 manata, 1000 manata bilet olmaz və 1000 manata bilet o deməkdir ki, kasıb təyyarəyə minməsin. Hörmətli həmkarlar, bilmirəm bu miskadır yoxsa nədir, amma hətta bu şirkətin öz adı belə qiymət artımına etiraz edir. Şirkətin adı Azaldır. Azalmalıdır qiymətlər, enməlidir qiymətlər. İnsanları təyyarə üzünə həsrət qoymaq olmaz. İnsanların cibinə bilet üzərindən bu formada girmək olmaz.